3 sot yarım torpaq sahəsində maya dəyərindən qat-qat aşağı əla bir ev təklif edirəm. Bax, evimizin bağ hissəsidir bura. Ev özü bir sotda tikilib, onunla əlavə 70 kvadratda artırılıb. Hər ikisinin də üstü bax beton monolitdir. Fikir verin. Rahatlıqla həyətinə, fikir verin, 3 dənə maşın sala bilərsiniz. Yerdən də 2, 4, 6, 7 daşla kürsüdə evdir. Bax, bura əlavə artırılıb. 4 tərəfi qoşa daş və fikir verin kəmərinə. Əlavə kəmər atıb. Çox möhkəm evdir. Həddindən artıq möhkəm evdir. Evimiz özü də tam təmirlidir. Gir yaşa evdir. Geniş iri mətbəx hissəsidir. Otaqlar da iridir ya. 4 tərəfi qoşa daş. Bax, bu ev üstünlüyü, sanitar qovşaqları hər biri ayrı-ayrılıqdadır. Yerləşir Xırdalan şəhərində, əla ərazidədir. Rahat bir yerdədir. Çıxışı bir kərə birbaşa mərkəzi yoladır. Otaqların ölçüsünü görürsünüz, iri. Sənədi ətraf evlər kimi eskiz layihədir. Qaz, su, işıq, katastr, ünvan. Bəli, Xırdalan şəhəri. Qiymət 85 min manat. 85 minə bu cür möhkəm ev indiki vaxtda 3 sot yarım torpaq alıb tikmək mümkündür. Burada torpağın sotu hardasa 30-35 mindir. Çox iri evdir. Dəyərindən bir daha qeyd edirəm. Qat-qat aşağı satılır bu ev. Əlavə məlumat üçün linkdə nömrəmi qeyd edirəm. Sizin də satışda eviniz, torpağınız, obyektiniz varsa şəxsən mənimlə əlaqə saxlayın. Əziz izləyicilərim, kanalıma abunə olun ki, bax belə gözəl düşmə evləri ilk siz görüb gəlib ala biləsiniz. Sağ olun.